31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni il münasibətilə Binəqədi rayonunda tədbir keçirilib. Mərasimdə çıxış edən rayon icra hakimiyyətinin başçısı Xaləddin İskəndərov dekabrın 31-nin yaranması və xalqımızın taleyindəki əhəmiyyətindən danışıb. Vurğulayıb ki, məhz Ulu Öndər Heydər Əliyevin şəxsi təşəbbüsü ilə bugün qeyd olunmağa başladı və dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızla əlaqələr getdikcə daha da möhkəmləndi. Tədbirdə 2014-cü ildə ölkəmizin əldə etdiyi uğurlara da nəzər salınıb. Bildirilib ki, yola saldığımız 2014-cü ildə ölkənin hər yerində olduğu kimi Binəqədi rayonunun sosial-iqtisadi həyatında da müsbət irəliləyişlər qazanılıb, rayon əhalisinin rifahı yaxşılaşıb. Mərasimdə il ərzində rayonun ictimai-siyasi və sosial-iqtisadi həyatında fəal iştirakına görə fərqlənən bir qrup şəxs fəxri fərmanlarla təltif olunub. Tədbirdə 2014-cü ildə Binəqədi rayonunda əldə olunan uğurları əks etdirən video çarx nümayiş etdirilib. Mərasim Dünya Azərbaycanlılarının Həmrəylik günü və yeni ilə həsr olunan konsert proqramı ilə davam edib. Tanınmış incəsənət ustalarının təqdim etdikləri musiqi nömrələri, maraqlı əyləncəli viktorinalar, rəqs nömrələri və şou proqram tədbir iştirakçılarında şən ovqat yaradıb.